Mayın 3-də Azərbaycan Milli Elmlər Akademiyasının əsas binasında akademik Ziya Bünyadov adına Şərqşünaslıq İnstitutunun və İraq Respublikası Strateji Araşdırmalar Mərkəzinin təşkilatçılığı ilə ümumili liderin 100 illik yubileyinə həsr olunmuş Heydər Əliyev və müasir Şərq mövzusunda beynəlxalq konfrans öz işinə başlayıb. Tədbir Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başlayıb. Daha sonra Ulu Öndərin xatirəsi bir dəqiqəli sükutla yad edilib. Konfransı giriş sözü ilə açan Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik İsahibi Bəyli qeyd edib ki, ölkəmizin hər yerində olduğu kimi Azərbaycan Milli Elmlər Akademiyasında da Ulu Öndərin 100 illik yubileyinə həsr edilən tədbirlər keçirilir. Heydər Əliyev çərçivəsində akademiyada 15-dən çox konfransın baş tutduğunu bildirən akademik İsahibi Bəyli mayın 1-də Türkiyə, Özbəkistan, Gürcüstan elmlər akademiyalarının rəhbərliyi və nümayəndələrinin iştirakı ilə AMIA-nın ümumi yığıncağının ümumili liderin 100 illik yubileyinə həsr olunmuş xüsusi iclasının keçirildiyini xatırladı. Diqqətə çatdırıb ki, gedən iclasda Ulu Öndər Heydər Əliyevə, Prezident İlham Əliyevə, Qarabağa və Qərbi Azərbaycan mövzusuna həsr olunmuş akademiyada işıq üzü görən 300-ə yaxın kitab ictimaiyyətə nümayiş etdirdi. Ulu Öndər Heydər Əliyev kimi dünya miqyaslı görkəmli dövlət xadimi, tarixi şəxsiyyətlə və Prezident İlham Əliyev kimi 21-ci əsr liderləri sırasında özünə məxsus yeri olan dövlət rəhbərləri ilə bir dövrdə yaşamaq böyük iftixar hissidir, deyə akademik İsahibi Bəyli vurğulayıb. Sonra Azərbaycan Milli Elmlər Akademiyasının vitse-prezidenti vəzifəsini icra edən Şərqşünaslıq İnstitutunun baş direktoru akademik Gövhər Baxşəliyeva, ümumili lider Heydər Əliyevin şərq siyasəti mövzusunda çıxışında bildirib ki, dövlət quruculuğunun bütün sahələri kimi müstəqil dövlətimizin yeni beynəlxalq münasibətlərinin qurulması da Heydər Əliyevin adı ilə bağlıdır. O qeyd edib ki, qüdrətli dövlətlərin mənafelərinin toqquşduğu mühüm geostrateji mövqeyi, zəngin yeraltı və yerüstü sərvətləri ilə böyük dövlətlərin diqqətini çəkən Azərbaycanda bütün bu məsələlərin həlli böyük müdriklik, uzaqgörənlik və polad siyasi iradə tələb edirdi və ilk günlərdən Heydər Əliyev dövlətin xarici siyasətinin istiqamətini, prinsiplərini, xarakterini müəyyənləşdirdi. Akademik qeyd edib ki, Heydər Əliyevin şərq siyasəti müstəqil Azərbaycanı yaşatmaq, onu hər tərəfli inkişaf etdirmək, problemlərimizi həll etmək, xalqımızın dünya xalqları birliyində özünə layiq yer tutmasına nail olmaq məqsədi daşıyıb. Daha sonra İraq Respublikası Strateji Araşdırmalar Mərkəzinin rəhbəri, İraq-Azərbaycan Dostluq Cəmiyyətinin sədri Mutaz Muhyi Əbdülhəmidin Heydər Əliyev Azərbaycanın ərəb və İslam dünyası ilə diplomatiyası mövzusunda məruzəsi səsləndirdi. Tədbirdə o cümlədən Astana Beynəlxalq Universitetinin dosenti, tarix üzrə fəlsəfə doktoru Taysiya Mamontova, Nursultan Nazarbayev və Heydər Əliyev yeni müstəqil dövlətlərdə siyasi liderlik fenomeni. AMIA-nın Qadınlar Şurasının sədri professor Rəna Mirzəzadə Heydər Əliyev dərsləri Mehriban Əliyevanın Şərq ölkələri ilə mədəni və humanitar diplomatiyasında və Lənkəran Dövlət Universitetinin dosenti, tarix üzrə fəlsəfə doktoru Fəxrəddin Hüseyn Azərbaycan-İran siyasi diplomatik münasibətlərinin qurulmasında Heydər Əliyev mərhələsi mövzusunda məruzələrlə çıxış ediblər. Həmçinin Yusif Balasagunlu adına Qırğızistan Milli Universitetinin əməkdaşı fəlsəfə üzrə fəlsəfə doktoru dosent Jayna Kadurkulova və Belarus Dövlət Rabitə Akademiyasının əməkdaşı texniki üzrə fəlsəfə doktoru dosent Yelena Kudritskayanın Heydər Əliyevin ali texniki təhsil sayəsində Belarus-Azərbaycan əməkdaşlığının inkişafına verdiyi töhfə mövzusunda video çarxları dinlənilib. Leyli Naimi qızı Fərid Həşimov, Vaqif Vahabzadə, ERM TV.